Ürək xəstəliyindən əziyyət çəkən Qardabani sakini Qara Orucoğlu Musayev artıq bir həftədən çoxdur ki, Belarusiyada əməliyyat olunacağı xəstəxanada həkimlərin müşayiəti altında saxlanılır. Onun hazırki vəziyyəti ilə bağlı anası Məleykə Musayeva Belarusiyada Real News'a verdiyi müsahibəsində danışıb. Biz yaxşı gəldik, çıxdıq. Sağ olsunlar, var olsunlar, qızım. Burada candar elini var olsun, candar elindən mən çox razıyam. Burada candar elinin oğlanları var, yaxşı oğlanların, analarının əlindən öpürəm. Hamısı bizi qarşıladı, adlarını çəkmirəm, canları sağ olsun, Allah üstlərində dursun. Günü bu dəqiqədə onlar mənlə gəlir, həkimin yanına gəlirlər, gedirlər, yana məni tək buraxmırlar. Özləri maşınlarla gətirir, aparırlar. Həkimə qalanda hal-hazırda klinikada yatır, klinikada müalicədədir, müalicə olunur, aparatlar altındadır. Ancaq hələ ürək dəyişdirilməkdən bu üçüncü qrupa palajitelini dedir. Yəni qrupası biraz çətin tapılır, ona görə həkim deyir, dünən üçün çağırdırdı həkim bizi. Yanına getdik, deyir ki, gözləməli olacaqsınız. Biz də razılaşdıq. Bir də qan qrupasından zaten yenə analiz götürüblər qanından, göndəriblər başqa klinikaya. Uziyə çəkirlər. Hər dəqiqə kontrol altındadır demək olar ki, özlərinin kontrollarının altındadır. Özləri də yenə mənə ürək dirək verir, deyir, arxayın ol, qorxma, yaxşı olacaq hər şey. Tək ürək tapılsın. Ona qədər də bunlar kontrol edib müalicədə saxlayırlar ki, hazır vəziyyətdə olsun ürək tapılan kimi operasiya eləməyə. Yaxşıdır, şükür Allaha, hələlik ki, yaxşılıqdır. Məlumat üçün onu da bildirək ki, Real News əməkdaşları Belarusiyada Qara Orucoğlunun ailə üzvləri ilə mütəmadi olaraq əlaqədədir. Onun əməliyyatı barədə ən son xəbərlər Real News-da yayımlanmağa davam edəcək.